Salam əziz dinləyicilər, bugün sizə 2014-cü ildə yazılmış aktual bir yazını səsləndirəcəyik. Əfsanə Şahmuradova tərəfindən qələmə alınmış yazı belə adlanır. İntiharın yoluqculuğu və ya Werther sindromu. Dinləyin və dinlədin. İl başlayandan ölkəni intihar dalğası bürüyüb. Hansı xəbər saytını açırsan, hansı qəzeti vərəqləyirsən, intihar xəbərlərinin əlindən tərpənmək olmur. Kütləvi informasiya vasitələri də onları bir xeyli bəzəyərək təqdim edirlər, sağ olsunlar. Bu yazını yazarkən 3 ən məşhur xəbər saytının xəbər lentinə göz attım. Təkcə 2014-cü il 6 yanvar tarixində xəbər lentlərində 4 intihar hadisəsi, mənim gördüyüm qədəriylə 4, verilmişdi. Həm də cəlbedici başlıq və şəkillərlə. Üstəlik saytların birində bir yazan xanım intihar üçün seçimlər də təqdim edib. Müxtəlif intihar üsullarından, onların dadından, duzundan danışıb, bir xeyli fəlsəfi fikirlər bəyan edib. Əlbəttə, başa düşürəm ki, jurnalistin işi cəmaatı baş verənlərdən agah etməkdir. Amma yəqin ki, jurnalist etikası deyilən bir şey var və ya hər xəbəri necə çatdırmaqla bağlı dərs keçirlər jurnalist. Sadəcə bizim jurnalistlərimiz o dərsdə olmayıblar. Yoxsa günlərlə dalbadal intihar xəbərlərini reyting naminə belə təntənə ilə təqdim etməzdilər. İntihar yoluxucudur. İntiharın yoluxuculuğu hadisəsi Werther sindromu adlanır. 1974-75-ci illərdə Amerikan alimi David Phillips 18-ci əsrdə Hötenin Gənc Werther'in Əzabları romanının məşhurlaşması ilə Avropada baş qaldıran intihar epidemiyasını araşdırıb. Əsərdə nakam məhəbbət yaşayan gəncin həyatı və ölümü təsvir olunub. Beləcə sizə də aydın olduğu kimi Werther sindromunun adı buradan gəlir. Phillips 7 il ərzində 12.585 intihar hadisəsi, əsasən də yeniyetmələrin intiharlarını və qəzetlərin ilk səhifələrində və ya televiziyada əsas xəbərlər arasında verilən intihar hadisələri arasındakı əlaqəni araşdıraraq belə bir nəticəyə gəlib ki, hər hansı bir səsli küylü intihar hadisəsindən sonra 7 gün ərzində intiharların sayı şiddətlə artır. Məşhurlaşan birinci intihar edən şəxs digərləri üçün dırnaq arası nümunə olur. O müəyyən peşə qrupuna aiddirsə, həmin peşə insanları arasında və ya onunla həmyaşıd olan insanlar arasında intiharların artması ehtimalı daha yüksəkdir. İntihar üslublarının seçiminə də oxşarlıq müşahidə oluna bilər. Werther sindromunu təsdiq edən bir çox hadisə var. Məsələn, 1980-ci illərdə Almaniyada hər seriyasında bir tələbənin özünü qatarın altına ataraq öldürdüyü tələbənin ölümü serialının nümayişindən sonra 15-19 yaşlı gənclər arasında intihar hadisələrinin sayı 175% artıb. Həm də intiharlar məhz serialda göstərildiyi kimi özünü qatarın altına atmaqla reallaşdırılıb. Bu effekt bir ildən sonra serial yenidən televiziyada göstərildikdən sonra təkrarlanıb. Marilyn Monroe, Kurt Cobain kimi məşhurların intiharlarından sonra artan özünə qəstlər də Werther sindromunu təsdiq edir. Keçən əsrin 80-ci illərində Avstriyada da insanların özünü metroda öldürmələri halları kəskin şəkildə çoxalıb. Buna görə 1987-ci ildə Viyana Krizis Mərkəzi Viyana Metropolitenin istiləri ilə birlikdə intihar xəbərlərinin mətbuatda artıq işıqlanmaması və ya olduqca az yer alması ilə bağlı razılıq əldə edirlər. Bir aydan sonra metroda intiharların sayı 3 dəfə azalır. O vaxtdan etibarən Avstriya mətbuatında belə faciəvi hadisələrin işıqlandırılması qadağan olunub. Həmçinin hər hansı bir qətl hadisəsinin işıqlandırılması nəticəsində də intiharların sayı arta bilir. Məsələn, Səddam Hüseynin asılması prosesinin dent yazısı yayımlanandan sonra 15 yaşlı hindistanlı qız intihar etdi. Daha sonra bu prosesi təcrübədən keçirmək istəyən Amerikalı yeniyetmə olan intihar etdi və s. Bütün bu faktlar kütləvi informasiya vasitələrinin intiharların yoluxuculuğunda necə böyük rol oynamasının göstəricisidir. Xüsusən də bizimki kimi çətin həyat şərtləri olan ölkələrdə. İnsanlar mütəmadi olaraq iqtisadi, sosial, psixoloji böhranla üz-üzədirlər və onlarla oxşar situasiyanı yaşayan insanın seçdiyi çıxış yolu onlarda da intihar fikri oyada bilir. Kütləni tənzimləmək və ya idarə etmək qeyri-mümkündür. Ona görə də onu qızıqlandırmamaq lazımdır. Onu da qeyd etməliyəm ki, kütləvi informasiya vasitələrinin intihar xəbərlərindən ən çox təsirlənən yeniyetmələrdir. Ona görə durmadan yeniyetmə intiharlarını qırmızı şriflərlə təqdim etmək, intihar edənin anasını, babasını, qonşusunu danışdırmaq zənnimcə jurnalist etikasına ziddir. Əlbəttə, məlumatlı, savadlı jurnalistin etikasına. İntiharı təbliğ edənlər, intihar xəbərlərini bəhbəhlə təqdim edənlər unutmamalıdırlar ki, məhz onlar kiminsə ölümünə səbəb ola bilərlər. Dərindən düşünsələr, yəqin kiminsə həyatına bais olmaq istəməzlər. Yəqin ki,